Salam əziz dostum, hər vaxtın xeyir olsun. Ümid varam ki, yaxşısın. Mən Bəxtiyar müəlliməm, sənin gitar müəllimin olacağım və sıfırdan sənə gitarı necə çalmaq lazımdır və bununla bərabər sıfırdan başlamaq şərti ilə 100 dənə mahnını, akordlarını fərqli ritmlərlə, fərqli tiplərlə sənə asan yollarla izah edəcəm və başlayaq. Birinci dərsimizdə gəl birinci istəyirsən gitaramızı tanıyaq. Gitaramız 3 dənə hissədən ibarətdir. Yadında saxla. Kəllə hissəsidir, gördüyün hissə, qol hissəsidir və burada gördüyün çanaq hissəsidir. Deməli, kəllə hissəsində bizdə yerləşir aşıqlar. Aşıqlar nə üçün lazımdır? Aşıqlar gitaranı kökləmək üçün istifadə olunur. Yəni, belə deyək, nastroyk eləmək üçün, rus dillisənsə, nastroyk eləmək üçün istifadə olunur. Deməli, burada gördüyümüz 6 dənə simimiz var. Simlər aşağıdan yuxarı sayılır və nazik simdən başlayaraq qalına doğru qalınlaşa-qalınlaşa gedir. Baxa bilərsən səslənməyə, əlində gitarını saxla mənim kimi, bax. Daha da qalınlaşa-qalınlaşa gedir. Burada gördüyün isə bizim pərdələrimizdir. Bax, bu xətlər pərdələr adlanır. Barmağımızın ucunu tam bu pərdənin dib hissəsinə qoymalıyıq ki, səsi biz təmiz alaq. Gitaranın tutuş forması isə burada gördüyün yastı hissə, indi mən görünsün deyə belə tutmuşam. Bax, belə qoyuruq, tutduq, əlimizi üstündən gətiririk. Əlimizin içində təsəvvür edək ki, bir alma var. Saxlayırıq, qoyuruq əlimizi bu hissəyə, görmən üçün belə tutum. Belə, əlimiz isə bu hissədən, bunda da nəsə bir alma olmuş kimi tuturuq, kərpətin kimi təsəvvür eləyin. Bu barmaq arxada, bu barmaqlar isə qabaqda olmalıdır. İstifadə edəcəyimiz barmaqlar 4 barmağımız olacaq, gitarda birinci barmaq budur, 2, 3 və 4 sayacağıq. Bu istifadə olunmur. Deməli, bu gördüyünüz aralıq bizdə birinci pərdə adlanır. Birinci pərdə, yəni birinci simdə, gördüyünüz birinci simdə, birinci pərdə buradır. Burada isə ikinci simdə, birinci pərdə. Burada isə üçüncü simdə, birinci pərdə. Dördüncü simdə, birinci pərdə, beşdə, birinci pərdə, altıda isə birinci pərdə adlanır. Deməli, nə öyrənmiş olduq? Birinci pərdə bütün simlərdə hamısında buradadır. 2 buradadır, 3 buradadır, 4 buradadır. Artıq bunu çox da izah eləməyə gərək yox. Bu çox sadə bir şeydir. İndi mən desəm ki, sənə biraz gec cavab verəcəm, özün tapmağa çalış. Deyək ki, birinci simdə 5-ci pərdə haradadır desəm, sən artıq 1, 2, 3, 4, 5 buradır. Eyni zamanda bunu tez bir şəkildə yadda saxlamağın üçün burada gitaramızın, sən öz gitarına da baxa bilərsən, burada nöqtələr var. Bax, 5-ci nöqtə, 5, 7, 9 və ən dibdə də burada 12-ci pərdədir. Yəni, mən sənə dediyim halda ki, məsələn, deyək ki, birinci simdə 5-ci pərdə birbaşa olaraq bunu tutmalısan. Oldu mu? 7 burada, 9 da burada. 12-dəki ən dibdədir. Baxın, bundan sonra aşağı pərdələr sayılmağa başlayır. İndi isə başlayaq məşğələmizə. Deməli, əlimizi gitaraya öyrəşdirmək məqsədi ilə bir-iki məşq nümunəsi göstərəcəm sənə. Hansı ki, o sənə kömək eləyəcək ki, sən barmaqlarını açasan daha yaxşı ifa eləmək üçün. Başlayaq. Deməli, əlimizi qoyuruq bu cür, bu hissədən. Boş. Ucunu qoyuruq və dibini sıxırıq. Bu tərəfə baxın, bassaq, təmiz gəlməyəcək. Amma aşağı doğru sıxsaq, gördüyünüz kimi təmiz gəlir. Boş, 1, 2, 3, 4, 1, 2, 3, 4, 1, 2, 3, 4. Buradan isə geri qayıtmalıyıq. 4, 3, 2, 1, 4, 3, 2, 1, 4, 3, 2, 1.
Əgər sən burada birlə bitirdinsə, deməli doğru gəlmisən, yox, başqa bir barmaqla bitirmisənsə, deməli arada nəsə barmaq səhvin olub. Diqqətlicə bir də istəyirsən zapisi geri çəkib, bir də dinləyə bilərsən. Yəni 1, 2, 3, 4, 1, 2, 3, 4 bu cür sıralama ilə gedir. İndi isə bütün tələbələrimə öyrətdiyim kimi sən yaddaşını musiqidə inkişaf etmək məqsədi ilə xırda bir melodiya keçəcəm səndən, cücələrin mahnısını deyək olsun. Deməli, necə çalacaq cücələrin mahnısını? Barmaqlarımızın yenə deyirəm, məşğələ elətdirmək məqsədi ilə. Deməli, birinci çalacaq cücələrin mahnısında boş, boş, iki, yəni iki dediyim ikinci pərdədir. Yalnız birinci simdən istifadə eləyərək. Boş, boş, iki, dört, iki, boş. Bir də deyirəm, boş, boş, iki, dört, iki, boş. Mən çalan zaman mütləq ki diqqətim mənim barmaqlarımda olsun ki, mən hansı barmağımı hansı pərdəyə qoyuramsa, sən də eyni ilə qoysan, daha məsləhətli olar ki, daha effektini versən. Başlayaq. Bir də boş, boş, iki, dört, iki, boş, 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 iki, dört, iki, boş. Devam edirik. İki, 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 dört, beş. Gördün, beş artıq üçüncü parmaq oldu. Geri qaydırıq. Dört, iki. Bir də çalıram sənin üçün bu hissəni. İki, iki. 2, 4, 5, 4, 2. Axırını çalıram. 2, 7, 5, 4, 2, 4, 2, boş. Əla, ümid varam ki, çala bildin. Bunu dəfələrcə məşq eləməyini istəyirəm səndən ki, barmaqların artıq yavaş-yavaş notlara daha tez-tez, daha tez-tez sıxmağı öyrənsin. İndi isə istəyirəm sənə akordlarımızdan danışam. Ümumilikdə bizim indi çaldığımız hissə musiqidə solo adlanır. Yəni, tək şəkildə ifa etməkdən söhbət gedir. Amma siz əgər oxuyub eyni zamanda gitarada müşahidə eləmək istəyirsinizsə özünüzü, o zaman akordlardan istifadə etməlisiniz. Belə deyək. Başlayaq. Birinci təməl akordumuz AM adlanan akorddur. AM akordu nədir? Hər yerdə qabağınıza çıxır. Belə deyək, internetdə, YouTube-da, Google-da, hər yerdəki AM, AM. AM, belə deyək, 7 əsas notumuz var musiqidə. Do, re, mi, fa, sol, la, si. Elə deyilmi? Onların hər birinin hərfi adları var. Hərfi adları. İndi dediyimiz AM isə La minorun hərfi adı sayılır. Belə deyim, burada sizin üçün qeyd eləyəcəm, hansı ki burada 7 nota qeyd olunacaq. Burada Do, Re, Mi, Fa, Sol, La, Si və onların üzərində isə onların hərfi adlarını qeyd edəcəyik. Sadəcə gitara alətində əsasən Do, Re, Mi, Fa, Sol, La, Si yox, onların hərfi adları olan S, D, Y, sonra başqa burada gördüyünüz bütün adlar istifadə edilir. Və bundan əlavə sizə deyə bilərəm ki, bu gördüyünüz notaların iki şəkli var. Yəni, major və minor. Belə deyə bilərəm, sizə xırda şəkildə izah eləmək məqsədilə deyim. Major daha belə pozitiv musiqilərdə istifadə olunur. Məsələn, deyək ki, sizin doğum gününüzdür. Happy Birthday mahnısı ki var. Orada demək olar ki, major akordlarından daha çox istifadə olunur. Daha xoş, daha pozitiv olan akordlardır. Məsələn, sizin üçün xırda ifa edeyim. Happy Birthday to you. Görürsünüz necə gözəl pozitiv enerji verir. Minor dedikdə isə, minor artıq daha qəmgin, daha belə deyim, pozitiv olmayan akordlara deyilir. Əsasən, çünki neqativ mahnılara daha çox istifadə olunur, daha qəmgin musiqlərdə. İndi isə ondan da bir misal göstərim. Məsələn, dediyimiz AM akordu, əgər hərfin yanında M sözü varsa, məsələn, GM, AM və yaxud da ki, YM, DM, M sözü varsa, M daha doğrusu hərfi varsa, o artıq minor adlanır. Yəni, deyək ki,
Lia minor demək istəyirsiniz. Burada qeyd olunacaq, onları mütləq əzbərləyin. Lia'nın hərfi adı A'dır. Əgər A tək olarsa Lia major, A M olarsa Lia minor adlanır. İndi isə bu qədər, davam edirik. 3 dənə təməl akord keçəcəm səninlə. Başlayırıq A M akordu ilə. A M akordu necə tutulur? Birinci barmağımızı ikinci simdə, bayaq dediyimiz kimi birinci pərdəyə tuturuq. Baxın, qoyduq bura. Növbəti ikinci barmağımızı qaldırırıq dördüncü simə. Dördüncü simdə ikinci pərdə. Növbəti barmağımız isə bu qoyduğumuz barmağın altında. Yəni, eyni pərdədə üçüncü simdə olmalıdır. Sıxırıq ucunu, amma elə qoymalıyıq ki, digər simlərə mani olmasın. Tam ucunu qoymalıyıq. Baxın, bu cür səslənməlidir. İlk dəfə sizdə belə səslənə bilər. O da barmağınızı düz qoymamağınızla ilərə gəlir. O yavaş-yavaş düzələn bir şeydir. Barmağımızın ucunu qoyduğumuz halda tərtəmiz bir səslənmə alacaq mütləq ki. Bu olur bizdə A-M akordu. Sonra növbəti akordumuzu əlimizi çəkmədən hər biri bir pillə yuxarı qalxmaq şərti ilə, yəni baxın, buradaydı, qaldırırıq. Tak, qalxdı, bu da, bu da. Üçü də qalxdı, olur Y akordu. Görürsünüz, M yoxdur bölümdə. Deməli, major akordudur, bəyax A, M idi. Yəni, minor akorduydu. İndi isə Y akordudur, deməli, major akordu. Görürsünüz, səslənməsindən. Necə də gözəl səslənir. Aha, deməli, bu da oldu bizdə Y akordu, növbət akordumuz. Bir, birinci simdə birinci pərdə, üçüncü simdə ikinci pərdə, baxın bura, bir, üç və növbəti pərdədə, yəni üçüncü pərdədə ikinci sim, bir, üç, iki. Bu isə D, M akordudur. Görürsünüz, yenə M var, yenə minordur. D, M akordu. Deməli, keçdik bugün A, M, Y və D, M. Bu üç akordundan demək olar ki, siz yüzlərlə, minlərlə mahnı ifa edə bilərsiniz. Baxır, hansı mahnılar, yəni əlavə akordlar yoxdursa, rahatlıqla ifa edə bilərsiniz. İndi isə sizə nümunə olaraq, digər dərslərdə bu akordlardan istifadə edərək, rahatlıqla bir 10 dənə, 8 dənə mahnı göstərməyə çalışacağım. Birinci dərsimizin sonuna gəldik, çatdıq. Növbət dərsdə görüşərik.